Soyuducuda steak formasında olan ət var idi. Bu dəfə bunu fərqli üsulla hazırladım. İlk öncə qazana bu şəkildə düzdüm və üzərinə 2 stakan su əlavə edib 1 saat 30 dəqiqə qaynatdım. Çünki hal-hazırda ətlərdə xəstəlik yayılıb deyə mütləq qaynatmalıydım və kəfini yığdım. Kəfini yığdıqdan sonra isə bir tavaya 1 ədəd uzunsov şəkildə doğradığım soğanı, üzərinə qaynatdığım dana ətini və onun da üzərinə pomidor əlavə etdim və üzərinə bol kərə yağı da töküb 1 stakanda soyuq su gəzdirib yenidən 1 saat pişirdim və bişənə yaxın isə üzərinə bol ədva əlavə etdim. Duz, istiot, paprika və biraz da kimyon əlavə etdim. Biraz qatışdırıb qapağı örtülü şəkildə 10 dəqiqə yenidən bişirib sonra servis etdim. Yanına da püre hazırladım. Çox ləzzətli bir yemək alındı. Ət pambıq kimi yumuşaq alınmışdı. Fikir olsun deyə paylaşdım. Əgər fərqli və ləzzətli nəsə bişirim deyə fikirləşirsinizsə, bu yeməkdən hazırlaya bilərsiniz. Hazırlayacaq olan hər bir kəsə nuş olsun.